Amerika Birləşmiş Ştatları və Cənubi Koreyanın və silahlarının istifadəsi ssenarilərində daxil olduğu komanda qərargah təlimləri keçirib. Bu barədə APA İnformasiya Agentliyi xəbər yayıb. Birləşmiş Ştatlar Müdafiə Nazirinin Hindistan və Sakit Okean bölgələrindəki təhlükəsizlik məsələləri üzrə köməkçisi Ilay Reitner bildirib ki, ölkəsi regionda qüvvə və vasitələri getdikcə gücləndirir. Bu təlimlərin bir il davam edəcəyini deyən Ilay Reitner, Cənubi Koreya və başqaları ilə keçirilən komanda qərargah təlimlərini misli görünməmiş təlim kimi xarakterizə edib. Bu komanda gələcək təlimlər zamanı nüvə silahından istifadə ssenarilərinin də nəzərdən keçirildiyini qeyd edib. Retnerin sözlərinə görə Amerika Birləşmiş Ştatları Asiya Sakit Okean regionunda nəzarət potensialını gücləndirməyə davam edəcək.